Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Ümumi sahəsi 83 kvadrat, kubsalı bir mənzildir. Təmir də yaxşıdır. Tam mərkəz, bazarın yanında yerləşir, Təzə bazarın. 2-9 saylı məktəbə yaxın bir ərazidir. Mənzilimizin qonaq otağını sizə təqdim edirəm. Burada gördüyümüz bu kondisioner qala bilər. O şkafda qalar, bir uqlavoy divan da qalacaq. Stol çıxacaq. Səliqəli yeni təmirdir. Keçək digər otaqları sizə təqdim edim. Burada yerləşir mətbəx. Evin isitmə sistemi kombi sistemidir. Qanuni 2 otaqdır, 3 otağa düzəlib. Burada yerləşir yataq otağı, birinci yataq otağı. Bu dəstə qalacaq şifanyer, yataq dəsti qalacaq. Mətbəxi də genişdir. Mənzilimizin giriş hissəsi, giriş qapısı, telefon sistemi, internet xətti, 13 mərtəbəli tam yaşayışlı binanın yerləşir. Mənzilimiz 4-cü mərtəbəsində. İlkin qiyməti 128 min manatdan ibarətdir. Burada mebel dəsti çıxarılacaq. Yunma otaqları ayrı-ayrılıqdadır. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdiyi üçün sizə bildirişlər gəlsin, yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bugünə bu qədər. Sağ olun.